Polislə vətəndaşlar arasında insidentlə bağlı sosial şəbəkələrdə də kadrlar yayıldı. Daxili İşlər Nazirliyi məsələyə münasibət bildirdi. Metro qatarında tibbi maskadan istifadə etməyən bir neçə sərnişindən də bu qaydalara riayət olunması tələb edildikdə, onlar polisin qanuni tələbinə qəsdən tabi olmayaraq mübahisəli vəziyyət yaradıblar. Polis əməkdaşlarının həyata keçirdikləri tədbirlər nəticəsində həmin şəxslərdən bir neçəsi artıq saxlanılıb, barələrində müvafiq tədbirlər görülüb, digərlərinin də müəyyən edilərək saxlanılması üçün tədbirlər davam etdirilir. Bir daha vətəndaşların diqqətinə çatdırılır ki, uzun müddətli proses olan koronavirus infeksiyasına qarşı mübarizədə böyük əhəmiyyət kəsb edən qabaqlayıcı tədbirlər hər bir kəsin gündəlik həyat tərzinə çevrilməlidir. Xüsusən mövcud sanitar-epidemioloji vəziyyətə uyğun olaraq tibbi profilaktik qaydalara ciddi əməl olunmalı, nəfəs yollarını qoruyan fərdi vasitələrdən, maskadan mütləq şəkildə istifadə edilməli, sosial məsafə gözlənilməlidir.